yulaf sıyığının 10 möcüzəvi faydası. 1. Yulaf sıyığı orqanizmin tonusunu artırır, insanın əhvalına olduqca müsbət təsir göstərir. Bu sıyığın tərkibindəki B6 vitamini insan beyninə xoşbəxtlik hormonu adlanan serotonin yaranmasında fəal iştirak edir. 2. Əgər siz səhər yeməyinizi yulaf sıyığı ilə başlasanız, gün ərzində mədə bağırsaq sisteminiz Kremlin saatı kimi işləyəcək. Kreml ifadəsini təsadüfi işlətmədik. Hələ Sovetlər Birliyi dövründən Kreml məmurlarının qida rasyonunda yulaf sıyığı mütləq şəkildə olur. Ona görə də yulaf sıyığına Kremlyovskaya karşı da deyilir. 3. Yulaf sıyığı olduqca tutumludur. Səhər-səhər bir boşqa sıyıq sizin nəfəsinizə hakim kəsiləcək. Yəni siz onu yedikdən sonra gözünüz başqa qidalara, kalbasada, sasislərdə, şirniyyatlarda qalmayacaq. Beləliklə də siz kökəlmənizin artıq çəkə almağınızın qarşısını alacaqsınız. 4. Saçlarınızı və dırnaqlarınızı qüsursuz görmək istəyirsinizsə, yulaf sıyığına üstünlük verin. 5. Unutmayın ki, yulaf sıyığı orqanizmin immunitetini qaldırır. 6. Ürək və damar sistemində problemi olanlar üçün yulaf sıyığı məsləhətdir. 7. Yulaf sıyığı həzm prosesini tənzimləyir, bağırsaqların təmizlənməsində böyük rol oynayır. 8. Bu sıyıq həmçinin qaraciyərin fəaliyyətini də yaxşılaşdırır. 9. Yulaf sıyığı yaddaşı gücləndirir, zehni fəaliyyət artırır. 10. Əgər istəyirsinizsə, orqanizminiz A, Y, K, PP, B qrup vitaminlərlə, xeyirli minerallar və mikroelementlərlə zəngin olsun, yulaf sıyığından istifadə edin. Belə bir deyim var ki, hər şeyin qədərində gözəldir. Yulaf sıyığının dediyimiz və demədiyimiz xeyirlərini, faydalarını düşünüb ondan qədərindən çox istifadə etmək düzgün deyil. Həftədə 3-4 gün səhər yeməyində yulaf sıyığından istifadə edərək onun faydalarından tam bəhrələnmək olar.